Salam değerli dostlar, xoş gördük hər birinizi. Zaman vaxt tapdıqca bizim rəsmi səhifəmizə, telefonumuza gələn şikayət məktublarına da, şikayət videolarına da zaman vaxt ayırıram və həmən videolara öz münasibətimi bildirirəm değerli dostlar. Bugün siz değerli izləyicilər təqdim edəcəyim şikayət Səmədov Çingiz Yadigaroğlu Neftçala rayonunun Musaqulu kəndindən müraciət edib. Oranın möcüzəvi bir bələdiyyə sədri var. Son vaxtlar vətəndaşlara ən böyük problem yaradan bəzi rayonlarda, bəzi kəndlərdə çox qeyri-adi bir bələdiyyə sədrləri var. Bu bələdiyyə sədrləri vətəndaşların başına bəla olub, değerli dostlar. İndi qulaq asaq, görək Səmədov Çingiz Yadigaroğlu nə deyir? Belediyeden ne danışır ona qulaq asaq değerli dostlar. Hörmətli Elnur müəllim, Neftçala rayonunun Musaqulu kəndindən Çingiz Səmədov Yadigaroğlu narahat edir. Biz 2020-ci ildən bu günə kimi dövlətin bütün yuxarı orqanlarının hamısına kollektiv müraciətlərimiz olub. Deməli 512 ədəd məktub, 41 ədəd telegramma, qəbullarda bütün prokurordan tutmuş, prezident aparatından tutmuş, hamısında olmuşum. Biz nə qədər şikayət edirik sabiq bələdiyyə sədrinin qanunsuz əməllərindən, heç kim baxmır. Dəfələrlə qəbullarına gedirik, yazılı surətdə müraciət edirik. Elə bir bu Səlimov Əlbala Xanəmədoğlu dövlətin qanunundan güclüdür. Bu insan deməli torpaqlar islahata gedəndə torpaqları 49 illiyə icarəyə ən yaxın adamlarına icarəyə verdi. O bütün kənd, qonşu kəndlər Neftçalada 15 illik veriblər. İndi kəndin həddinə çox pis dolananları, müharibə veteranları, şəhidləri var. Biz istiyoruz ki, həmin insanlara torpaq verilsin. Bələdiyyənin bir çox da torpağı qalmayıb. Bizim yuxarı dövlət təşkilatlarından xahişimiz olsun ki, Musaqulu Xolqaraşlı kəndlərində İslahat vaxtı 15 deməli illiyə verilən torpaqlar hamısı ləğv olunsun. O torpaqlar təzədən imkansızlara verilsin. Qısa müddəti deyək ki, bir 5 illik belə. 49 illiyə kimin ömrü, günü, ümidi var ki, yaşayacaq. Biz deməli prezident aparatında şəxsən kollektiv gelmiş 3 dəfə. Prokurorun qəbulundan mən 5-ci dəfə Şirvanda getdim. Ədliyyə Nazirinin qəbulunda olmuşuq. Korrupsiya idarəsində dəfələrlə olmuşuq. Heç kim baxmır. Heç kim bizim şikayətə baxmır. Bu Səlimov Əlbala bu dövlətin bütün məmurlarından güclüdür. Sizdən bir də xahişimiz var, bizim şikayətlərimizi yuxarı orqanlara çatdırılsın. Ədliyyə Nazirinin qəbuluna getdik Şirvana. Şirvanda yazıldı. Səlyanda qəbuluna getdik. Dedilər ki, kim Ədliyyə Nazirinin keçən il qəbulunda olub, bu il qəbula düşə bilməz. Qəbul eləmədilər. Deməli, baş prokurorun qəbulunda ayın getdik 12-sində yanvarın yazıldı Neftçalada, getdik Şirvanda qəbul eləmədilər. Dedilər ki, sizin siyahıda adınız yoxdur. Görün, bunlar cəmaatı incitmək üçün nə qarlar. Neftçala adımızı yazır, amma prokurorluqdan bizim adımızı deməli qeyd eləmirlər ki, biz qəbula təzədən düşə bilək. Bizim əgər şikayətlərimizə vaxtında baxılsaydı, biz bu qədər təzədən deməli kimisə narahat eləməzdik. Xahiş edir bizim şikayətlərimizə baxılsın, yerdə yoxlansın. 2012-ci ildən 20-ci ilə olan müddət bələdiyyənin torpaqları yoxlanılsın. Bu kənd nə qədər narazılıq eləməlidir. Yuxarıda olan yoldaşlardan xahiş edir, bu kəndin dərinə əlac qılsınlar. Allah amanında çox sağ olun. Hörmətlə Səmədov Çingiz Yadigaroğlu. Burada mən bir məsələyə toxunacağam. Deməli, vətəndaş bir dəfə prokurorun qəbulunda olubsa, bir dəfə Ədliyyə Nazirinin qəbulunda olubsa, hər hansısa bir vəzifəli şəxsin qəbulunda olubsa, harda yazılıb ki, ikinci dəfə qəbulda ola bilməz? Kim deyir ola bilməz? Qardaş, bu zihniyyət bunlarda hardandır? Bu təfəkkür bunlarda hardandır? Niyə yazmırsınız qəbula? Niyə olmaz qəbulda? Belə, değerli dostlar, bu bələdiyyənin də yəqin ki, özünün açıqlaması olacaq, mövqeyi olacaq, şifahi yazılı
Qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq, amma vətəndaşları bundan artıq incitmək olmaz. Dəyərli dostlar, daha bir yayımın sonuna gəldik. Yayımımızı bəyənin, paylaşın. Kanalımıza abunə olun. Sağ olun, sağlıqla qalın. Allahın amanında olun.